Salam dəyərli futbol sevərlər. Azərbaycan millisi qələbə ilə geri dönəcək. Eyni zamanda Türkiyə millisi də Şotlandiya millisini məğlub edib yola saldı. Ermənistan isə qələbə qazana bilmədi. Dəyərli dostlar, bu məlumatları sizin nəzərinizə çatdıracağam. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yaza bilərsiniz. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun ki, bütün belə xəbərlərimizdən xəbərdar ola bilərsiniz. Azərbaycan milli komandası bir öncəki videoda xəbər verdiyim kimi, birinci hissəni 2-0 hesabı ilə qalib başa vurmuşdu. Qollar isə 28-ci dəqiqədə Emin Mahmudovdan və 42-ci dəqiqədə Aleksey İsayevdən gəlmişdi. İkinci hissədə də milli komandamız üstün oyun nümayiş elətdirsə də, oyuna əlavə olunmuş vaxtda rəqib komanda Moldova künc zərbəsini yerinə yetirdi və standart vəziyyətdən qapımıza qol vurdu. Və beləliklə oyun 2-1 hesabı ilə milli komandamızın üstünlüyü ilə başa çatdı. Milli komandamız ardıcıl 4-cü qələbəsini qazanmış oldu. Ayın 20-si Şimali Makedoniya ilə qarşılaşacaq milli komandamız 5-ci qələbə gələcəkmi? Bu suala sizlər öz fikirlərinizi yazın dəyərli dostlar şərhlər bölümündə. Bugünkü oyun barəsində də fikirlərinizi yaza bilərsiniz. Türkiyə milli komandası isə Şotlandiyanı Türkiyədən əli boş yola saldı. Birinci hissədə 1-0 hesabı ilə Ozancanın qolu ilə önə keçən Türkiyə millisi. İkinci hissədə daha bir qol vurmağı bacardı, amma oyunun sonlarına yaxın Şotlandiyada fərqlənməyi bacardığından oyun orada da 2-1 hesabı ilə yekunlaşdı və Türkiyə millisi də 2-1 hesabı ilə qalib gəldi. Ermənistan isə Kosova qarşısında aciz qaldı, daha doğrusu qələbə qazana bilmədi. 2-2-lik bərabərliklə başa vurdular oyunu. Təbrik edirəm bütün Türkiyə və Azərbaycanlıları. Uğurlar diləyirəm. İnşallah uğurlarımız bol olsun. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Ekranda gördüyünüz videolardan birini izləyə bilərsiniz. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun ki, bütün idman xəbərlərimizdən anında xəbərdar ola biləsiniz. Hələlik.